Azərbaycan Texniki Universiteti ile Türkiye'nin Qazi Universiteti arasında ikili diplom programı hakkında müqavilə imzalandı. Qeyd edək ki, ikili diplom programına her iki universitetin mühendislik programı arasındaki əməkdaşlıq daxildir. Bir ikili işbirliği protokolü imzaladık. Bu protokol kapsamında Azərbaycan Teknik Üniversitesi ile Qazi Üniversitesi arasında hoca ve öğrenci değişimi başta olmak üzere karşılıklı birbirlerimizin laboratuvarlarını kullanma, ortak projeler yapma ve en önemlisi de mühendislik alanlarında çift diploma verme ile ilgili süreci başlattık. Buradaki hocalardan bizim Türkiye'deki öğrencilerimiz istifade edecek. Buradaki öğrenciler de Türkiye'deki hocalarımızdan istifade edecek. İnşallah bu salgın dönemi geçerse bu süreç içerisinde online olarak bu faaliyetleri yürüteceğiz. Həmin müqavilədə çox geniş çeşitli bizim əməkdaşlıq istiqamətlərimiz orada formalaşıb və biz gələcəkdə bu istiqamətdə istər kimya mühendisliği, istər nəqliyyat mühendisliği ilə bağlı, istər informasiya texnologiyalarından bağlı ciddi istiqamətlər ortaya qoymuşuq və bu istiqamətdə biz həm elmi tədqiqatların inşafını, eyni zamanda innovasiyaların və universitet sənayi işbirliyi ilə bağlı məqamları ortaya qoymuşuq. Əsas hədəf ondan ibarətdir ki, Qazi Universitetinin təcrübəsini Azərbaycan Texniki Universitetində tətbiq etmək, bu istiqamətdə istər universitetin idarə edilməsinin təşkilində, istərsə də elmi tədqiqatların və tədrisin keyfiyyatının artırılmasında yüksək imkanları bir araya gətirməkdir. Hər iki universitetin müəllim və tələbələri arasında təhsil və elm sahəsində yeni imkanlar və mədəni əlaqələri inkişaf etdirmək məqsədi ilə imzalanan müqaviləyə uyğun olaraq tələbələrin öz ixtisasları üzrə keyfiyyətli təhsil almaları təmin olunacaq.